Xaricdə təhsil üzrə dövlət proqramı çərçivəsində 3500-dən çox tələbə dünyanın qabaqcıl universitetlərində təqaüdlə təhsil almaq hüququ qazanıb. 2007-2015-ci illər ərzində onlardan 1470 məzun artıq təhsilini başa vuraraq ölkəyə qayıdıb. Təhsil naziri Mikayıl Cabbarov həmin məzunların dövlət və özəl sektorlarda müxtəlif vəzifələr tutmaqla yanaşı, ölkənin ali təhsil müəssisələrində akademik fəaliyyətə də cəlb olunduğunu deyir. Bu mövzuda AD Universitetində keçirilən tədbirdə nazir bildirdi ki, Azərbaycan gənclərinin xaricdə təhsil üzrə dövlət proqramı qəbul edilərkən, dövlətin müasir şərtlər əsasında təhsil alan kadrlara ehtiyacının ödənilməsi əsas götürülüb. Bu tədbirlərin əsas məqsədi ondan ibarətdir ki, dövlət proqramının məzunlarının başqa sözlə xaricdə yerləşən dünyanın ən yaxşı ali təhsil müəssisələrində təhsillərini bitirmiş gənclərimizin ölkənin iqtisadi, sosial həyatında rolunun genişləndirilməsi, onların əldə etdikləri biliklərin paylaşılması həsr edilmiş bir tədbirlərdir və bugünkü mövzu da həmin məzunlarımızın təhsildə və elmdə olan rolu ilə bağlıdır. AD Universitetinin rektoru Hafiz Paşayev bildirdi ki, universitetlərin hər zaman hazırlıqlı müəllimlərə ehtiyacı var. Burada xaricdə oxuyan məzunlara çox böyük diqqət və qayğı göstərilir. Amma bəzi problemlər hələ də mövcuddur, deyən Hafiz Paşayevin sözlərinə görə, proqram çərçivəsində oxuyub Bakıya qayıdanlar dövlət strukturunda işləmək istəyirsə, imtahan verməli olur. Bu isə bəzi əngəllər yaradır. Rektor bu yanaşmanın həmin tələbələr üçün dəyişdirilməsini təklif edir. Tədbirdə iştirak edən xarici dövlətlərin tanınmış universitetlərini bitirib ölkəyə qayıdan tələbələr, Azərbaycan təhsil sistemi ilə xarici ölkələrin təhsil sistemində kifayət qədər böyük fərqin olduğunu dedilər. Mədəniyyət fərqlidir. Yəni, tələbə gözləmir ki, müəllim hazır bir şey ona verəcək. Tələbə özü müstəqil bir şəkildə çalışır, biliyini artırsın, nəyəsə nail olsun. Çünki irəlidə imtahan var. Yəni, o imtahan qorxusundan hamı oxuyur və heç kəs gözləmir ki, ona hazır bir material, hazır bir bilik verəcəklər. Məncə, bu müstəqillik daha da çox insanları tədqiqat aparmağa, nəyəsə öyrənməyə vadar edir. Xaricdə təhsil almış tələbələrin gələ burada tədrisindən sonra tələbələr artıq bilirlər ki, hər hansı bir sahə üzrə professional imtahanlar nədir? Hər hansı sahəyə daha çox üstünlük verə bilərlər. Məsələn, bizim dövrümüzdə biz bilmirdik ACC, SIMA, CFA bu imtahanlar nədir? Hazırda məndə 3-cü kursda, 4-cü kursda oxuyan tələbələr var. Bunlar baxıram ki, bunlar artıq ACC-nin müəyyən bir səviyyəsini, levellərini keçiblər. Və bu çox sevindirici bir haldır. Milli Elmlər Akademiyasının prezidenti Akif Əlizadə də bu fikirdədir ki, Azərbaycan elminin inkişafı elmlə təhsilin birgə inteqrasiyasından asılıdır. Elm haqqında qanun layihəsinə əsasən, artıq universitetlər akademiya ilə şərikli böyük layihələr həyata keçirə biləcək. İndi isə akademiyada əsas məsələ kadr problemini həll etməkdir. Bunun üzərində də işlər aparılır. Orxan Bədalov, Namiq Həsənov, CBC.